Xırdalan şəhərində, dəyərli dostlarımız, A Park yaşayış kompleksinin mərkəzi prospekt yolunun 150 metrlik məsafəsində, 150 metrlik məsafəsi evdən çıxdın, birbaşa çıxır A Park yaşayış kompleksinin qarşısına. Prospekt yolunun üzərinə çox yaxın bir ərazidə sizlərə 5 otaqlı mülk təqdim eləyəcəm, dəyərli dostlarımız. 2 otağı təmirsizdir, 3 otaq tam təmirlidir, tam təmirli. Qaz, su, işıq, kanalizasiya hamısı mərkəzidir. Sayğaclar da yerindədir. Evdə qalan əşya mətbəx mebeli olacaq, dəyərli dostlarımız. Videoda görülən bütün əşyalar evin içərisindən çıxacaq. Qiymət isə 97 min manat, 97 min manata deyilir. Sənəd bələdiyyənin qiymətləndirmə sənədidir, dəyərli dostlarımız. Bu ərazidə əksər yaşayış yerlərinin sənədi budur. Bələdiyyənin qiymətləndirilməsi. Mətbəx sahəsi ilə tanış oluruq. Çox gözəl membran bir mətbəx mebeli yığılıb. Tavan sahəsi alçıbanlı, spot lampalar, gizli işıqlarına kimi yığılıb, tamamilə hazır vəziyyətdədir. Əla təmirlidir, əla təmirli. 5 otaqlıdır, dəyərli dostlarımız. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub sən gedə bilərsən. Geniş bir şəkildə qonaq otağını təqdim eləyək. Pəncərələrin qarşısı tamamilə açıqdır. Digər sahə və bu tərəf sahəsi ilə qonşu sahələrlə 1 metr məsafə sahəsi var. Şəbəkə pəncərə öz həyətyanı sahəsinə baxır. Bura evin qonaq otağıdır. Burada yerləşir çox böyük bir kvadrata malik yataq otağı və bir daha qeyd eləyirəm, videoda görülən bütün əşyalar evin içərisindən çıxarılacaq. 97 min manata əla təklifdir. 5 otaqlıdır. Burada yerləşir ikinci yataq otağı. Qarşı tərəfə pəncərə, qonşu ilə məsafəsi var, dəyərli dostlarımız. Otaqlarla tanış olduq. Bir daha qonaq otağı ilə geniş bir şəkildə tanış olaq. Keçək sanitar qovşaq və təmirsiz ev otaqlarla tanış olacağıq. Dəyərli dostlarımız, təmirsiz yer buradan başlayır. Hamam tualet təmirlidir, mərkəzi giriş qapısı. Sanitar qovşaqdır, istipolla təchiz olunub, bütün aksesuarlarına kimi quraşdırılıb. Tavan sahəsi asma tavanlı. Gəl, dəyərli qardaşım. Burada yerləşir 2 ədəd otaq. Addelli bu otağın qapısını bağlayıb, digər tərəfdən açıb buranı da kirayə vermək üçün əla bir təklifdir. Bu bir otaqdır. Qarşı tərəfdə də bir dənə otaq yerləşir. Təmirsiz olan otaqlar bu ədəd, 2 ədəd olan bu otaqlardır, dəyərli dostlarımız. 97 min manata satışa çıxarılıb, dəyərli dostlarımız. Həyətinə də sərbəst şəkildə 2 ədəd avtomobil daxil etmək mümkündür. Gəl, həyətyanı sahə ilə də tanış olaq. Səhifədə nömrə var, nömrə ilə əlaqə saxlayın. Səhifəni bəyənib like etməyi unutmayın. Gəl, burada da həyətyanı sahəsidir. Elə çıxmadan buradan da həyətyanı sahəni təqdim elə. Elə buradan təqdim elə. Sonra geniş bir şəkildə həyətyanı sahəsi var. Mərkəzi giriş darvazasıdır. Həyətinə də sərbəst şəkildə 2 ədəd avtomobil daxil etmək mümkündür. Gələn videolarda sağ olun, sağlıqla qalın.